haklı olacak bu aksiyada. Biz ölçüde köklü demokratik değişikliği istiyoruz. Çünkü bir bütün problemleri sadalamak çetindir. Ama köklü demokratik değişikliği her şeye itibar edir. Devlet hakimiyet budağlarının legitimleştirilmesi, yeni seçkilerin keçirilmesiyle, müstəqil ve peşekar mahkemeler, kanunun aliliğinin təmin olunması, vatandaşın hüquq ve azadlıklarına hürmet koyulması, ölkənin hüquq mühafizə orqanlarının güç strukturlarının repressiya vasitəsi olmasından imtina edilməsi, bunların hamısı bizim köklü demokratik dəyişiklik tələbimizdir. Ona görə də biz qərara gəldik ki, biz evimizdə otura-otura bu dəyişikliklərə nail ola bilməyəcəyik. Bütün dünya dəyişir. Azərbaycan da dəyişməlidir. Regiondakı bütün başqa dövlətlər dəyişir. Biz də dəyişməliyik. Və ona görə də biz bu aksiyanı təyin etmişik. Sizə də müraciət edirəm. Siz de bu aksiyaya destek verin. Bəli, aksiyanın esas ağırlığını Xalq Cəbhəsinin üzvləri, fəalları üzerlerine götürəcəklər, həmin tələbləri səsləndirəcəklər. Ama siz de gəlin, yaxınlıqda olun, səkilərdə olun, ətrafdan öz mənəvi dəstəyinizi ifadə edin. Biz bunu görək, biz bunu bilək, hökumət de bunu görsün, bilsin. Bizə de hökumətə de lazımdır bunu bilək ki, siz öz taliyinizə bicanə deyilsiniz. Hökumət bunu bilsə özünü yığışdırar. Biz bunu bilsək, biz görsək ki, biz aksiya keçiririk Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında, amma siz də ətraf küçələrdə, səkilərdə minlərlə adam gəlib oradan mənəvi dəstəyinizi verirsiniz. Cəbhəçilərin səsləndirdiyi şuarlara əl çalırsınız. Biz də onda başa düşərik ki, artıq bu millət köklü dəyişikliklər üçün daha kütləvi mübarizəyə hazırdır. Bəli, biz onda hamılıqla birlikdə, hamı ilə birlikdə şəhərin mərkəzində mitinglər təyin edirik. Hamımızın iştirakı ilə bu aksiyaları keçirərik. Amma siz onun siqnalını verin bizə. Gəlin, həmin o aksiyacılara mənəvi dəstəyinizi ifadə edin. Heç olmasa kənardan, səkidən həmrəyliyinizi ifadə edin.